Azərbaycanda hərbi xidmət müddətinin artırılaraq ali təhsillər üçün 1 il 6 ay, digərləri üçün isə 2 il olması ilə bağlı söhbətlər gəzir. Bununla bağlı rəsmi məlumat varmı? Xidmət müddəti başa çatan hərbi qulluqçular nə vaxt tərxis olunacaqlar? Əməkdaşımız Rahim Əkramoğlu məsələni araşdırıb, izləyək. Azərbaycanda həqiqi hərbi xidmət müddətinin artırılması və güya ehtiyata buraxılan hərbi qulluqçulara aprelə qədər ölkəni tərk etməmək barədə tapşırıq verilməsi ilə bağlı yayılan dezinformasiyalar əsassızdır. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən bildirilib ki, bununla bağlı rəsmi qərar yoxdur. Hərbi ekspert Ədalət Verdiyev isə deyir ki, hazırda müddəti başa çatan bəzi hərbi qulluqçuların tərxis olunmaması, təhlükəsizliyin təmin olunması, real təhdidlərin tam aradan qalxmaması ilə əlaqədardır. Birinci kateqoriya 35 yaşına qədər olanlar bilirik ki, orduya cəlb olunmuşdu. Onların ordudan təxris olunmasını daha önə saldıq. Lakin bu ikinci bir kateqoriyanın, yəni müddətli hərbi xidmət qulluqçularının orduda bir qədər artıq xidmət eləməsi ilə nəticələndi. Hazırda xidmət müddəti başa çatan hərbi qulluqçuların nə vaxt tərxis olunmasına gəlincə? Diqqət eləsək, yaxın bir neçə gün əvvəl Ali Baş Komandanın da həmin hərbi xidmət qulluqçularının oktyabr ayında xidməti başa çatanların artıq tərxis olunması üçün sərəncam imzaladı. Növbəti sərəncam yanvar və apreldə xidməti başa çatacaq heyəti əhatə edəcək. Onların da növbəti çağırış müddətində, yəni iyul və sonrakı aylarda ordu sıralarından tamamilə təxris olunacağı gözlənilir. Bir daha qeyd edək ki, hərbi xidmət müddəti ali təhsillər üçün 1 il, ali təhsil olmayanlar üçün isə 1 il 6 ay olaraq qalır. Rahim Əkramoğlu, İbrahim Orucov, Space Xəbər.